Prezident Administrasiyasının sabiq rəhbəri, Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev Azərqaz İstehsalat Birliyi əməkdaşları tərəfindən cərimələnib. Unikal Ork Hürriyyət Aza istinadan xəbər verir ki, Ramiz Mehdiyev Novxanda yerləşən villasının qaz borcunu illərdir ödəməyib. Bu müddət ərzində Azərqaz əməkdaşları mavi yanacağa görə borcu miqdarını hesablaya bilməyiblər. Çünki sayğac içəridə quraşdırılıb və onların villaya daxil olmasına icazə verilməyib. Məlumata görə bu günlərdə Azərqaz rəhbərliyinin göstərişi ilə Ramiz Mehdiyevin villasına daxil olan əməkdaşlar Prezident aparatının sabiq rəhbərinin 16 min manat həcmində cərimələyiblər.